Bakıda polis əməkdaşları tərəfindən karantin rejimi qaydalarının pozulması hallarının qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. Bu dəfə polis Yasamal rayonu Həsənbəy Zərdabi küçəsi ərazisində yerləşən restoranların birində xüsusi karantin rejimi qaydalarını pozaraq toy məclisi keçirənlər aşkarlayıb. Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən həyata keçirilən tədbirlə gizli şəkildə toy məclisi təşkil edənlərin qarşısı alınıb. Məclisdə iştirak edən 70-ə yaxın şəxs barəsində qanunvericiliyə uyğun olaraq tədbirlər görülüb.